Laçın'da avtogazada helak olan hərbiçilər dəfn edildi. Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasında Rusiya Birləşmiş Ştatlara mane olmur. Dövlət Departamentinin sözçüsü Matthew Miller. Dövlət sərhəddini pozduqlarına görə 41 nəfər saxlanıldı. Yaponiyada zəlzələ nəticəsində ölənlərin sayı 92 nəfərə çatdı. 242 nəfərdən isə hələ də xəbər yoxdur. Şanınız xeyir, hörmətli tamaşaçılar. İctimai Televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Azərbaycanda ayrı-ayrı xalqların və dinlərin mənsubları əminamanlıq şəraitində yaşayırlar. Bu sözlər Prezident İlham Əliyevin Azərbaycanın Pravoslav Xristiyan İcmasını ünvanladığı təbrik məktubunda yer alır. Qeyd olunur ki, Xristiyan əmvətənlərimiz nümunəvi dövlət-din münasibətlərinin yaratdığı geniş imkanlardan yararlanaraq özünə məxsus adət-ənənələri, dil və mədəniyyəti yaşadır. Ölkəmizdə həyata keçirilən böyük quruculuq işlərində, ictimai-siyasi həyatımızın bütün sahələrində digər etiqadların nümayəndələri ilə birlikdə yaxından iştirak edirlər. Bəli, Azərbaycanda dilindən, dinindən, etnik mənsubiyyətindən asılı olmayaraq hər bir vətəndaş üçün demokratik, hüquqi, mənəvi şərait yaradılıb, yaradılır, bundan sonra da yaradılacaq. Amma nədənsə Birləşmiş Ştatlar Dövlət Departamenti dünya ölkələrində dini azadlıqların vəziyyəti ilə bağlı hazırladığı illik hesabatda ölkəmizə qarşı qərəzli mövqe ortaya qoyub. Hesabatda Azərbaycanla heç bir əlaqəsi olmayan iddialar yer alıb. Bəs Amerika Birləşmiş Ştatlarının bu adımının arxasında kim veya kimler dayanır? Amerika Birleşmiş Ştatları yine ikili standartı özüne prioritet seçip, bu defa farklı formada. Din perdesi altında gizlenen Qərb, tolerantlığın hüküm sürdüğü Azerbaycan'a karşı esassız iddialar irəli sürüb. Dövlət Departamentinin illik hesabatında 30 il Azerbaycan torpaqlarını işğal altında saxlayan, dini obyektleri yerlə yeksan edən Ermənistan diqqətdən kənarda qalıb. Bəs bu hesabatı tertib edən kimdir? Bunun müəllifi erməni əsirli Aşpakyandı, Daniel Aşpakyandı. İndi onun münasibəti aydındır. Mən ona şübhə etmirəm ki, o qərəzli şəkildə bu məruzəni tərtib edib. Amma Dövlət Departamentin səviyyəsinə uyğun deyil bunu qəbul etmək və belə bir yalanları yaymaq. Azərbaycan bu sahədə, yəni dini tolerantlıq məsələsində bir sıra dövlətlərə nümunə ola bilər və bunu Dövlət Departamenti çox yaxşı bilməlidir və başa düşməlidir. Hesabatda Azərbaycana qarşı belə kəskin mövqe ötən il Qarabağda antiterror tədbirləri nəticəsində yaranmış vəziyyətə əsaslanır. Bu zaman həmin ərazilərin 30 il işğal altında saxlanması və yüz minlərlə Azərbaycanlının öz doğma torpağından qovulması, 60-dan artıq məscidin darmadağın edilməsi nəzərə alınmır. Qərbi Azərbaycanlıların hüquqlarından ABŞ Dövlət Departamentində bir cümlə belə yoxdur. Baxmayaraq ki, Nikol Paşinyan Qərbi Azərbaycanlıların Ermənistana qayıdışını Ermənistan milli təhlükəsində bir təhdid hesab edib. Amma Qarabağ erməniləri ilə bağlı güya ki, Azərbaycan hakimiyyətinin onlara qarşı zor tətbiq etməsi ilə bağlı qondarmaq, saxta və ifadələrdən biz görürük. Əgər söhbət insan hüquqlarından gedirsə, 1 milyon qaçqın və məcburi köçkünün 30 il ərzində və bu gün də olması, var olması ilə bağlı niyə bir dəfə də bu 30 il ərzində Dövlət Departamenti tərəfindən bəyanatlar yayılmadı? Hər zaman demokratiyadan dəm vuran Amerika Birləşmiş Ştatları bu hesabatla növbəti dəfə ədalətsizliyini bütün dünyaya nümayiş etdirdi. Azərbaycan bundan sonraki dövrdə də öz dəstək xəttini milli maraqlara uyğun davam etdirəcək. Bir yandan qərəzli mövqe, bir yandan sanki dost davranışı. Bu dəfə Birləşmiş Ştatlar Dövlət Departamentinin sözçüsü Matthew Miller açıqlama verərək Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Birləşmiş Ştatlarda mümkün növbəti görüşü barədə danışıb. Dövlət Departamentinin sözçüsü bildirib ki, görüş təyin olunanda rəsmi Vaşinqton bununla bağlı məlumat yayacaq. Eyni zamanda o vurğulayıb ki, Rusiya heç bir halda Birləşmiş Ştatların Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması istiqamətində mühüm diplomatik səylər göstərməsinə mane olmur. İTV Xəbər efirdədir. Ötən gün Laçında hərbi avtomobilin qəzaya uğraması nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin iki hərbçisi dünyasını dəyişib. Onlar bugün böyüyü boya başa çatdıqları Xaçmaz və Gəncədə torpağa tapşırılıblar.
Laçında avtomobil qəzasında həlak olan Gizir Həsən İsmayılov Gəncədə dəfn edilib. Hərbi qulluqçunun nəşi əvvəlcə Gəncədə yerləşən evinə aparılıb. Onunla yaşadığı evdə vida mərasimi keçirilib. Həsən mənim bacım oğludur. 11 ildir xidmət edir. Laçında xidmət edirdi. Dünən eşitdik ki, yol qəzasında şəhid olub. Bugün də dəfn edir. Daha sonra o Gəncənin Şəhidlər Xiyabanında dəfn edilib. Tabut üzərinə çəkilmiş üç rəngli Azərbaycan bayrağı şəhidin atasına təqdim edilib. Allah rəhmət eləsin. Allah cəm ölənlərə rəhmət eləsin. 11 ildir xidmət edirdi. Zəfər gününü gördü, sonra şəhid oldu. Çox qaynar xət, toçqalar hamısını doldu. Vicdanlı evladı idi, 5 bacının bir qardaşı idi. Dəfn mərasimində ailə üzvləri ilə yanaşı Həsənin hərbiçi yoldaşları, rəsmi şəxslər və şəhər ictimaiyyəti iştirak edib. 28 yaşlı Gizir ailəli olub, 2 övladı var. Şəhidimizin müqəddəs ruhuna bağışlasın. Şəhid Səxavət Axundovla isə vida mərasimi doğulduğu Xaçmaz rayonunun Sayat kəndindəki evində keçirilib. Mərasimdə Müdafiə Nazirliyinin Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin, rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının nümayəndələri, yerli sakinlər, qazi və şəhid ailələrinin üzvləri iştirak ediblər. Oğlum vətənpərvər, gözünə pütü, məndən sonra mənim millət, cəmatım da bu sözü deyə bilər. Vətənpərvər evladı idi. Mən qürur duyuram ki, mənim evladım vətən uğrunda şəhid oldu. Şəhidlər varsa vətən də var. Qurbansız vətən yoxdur, qurbansız torpaq yoxdur. Şəhid Səxavət Axundovun cənazəsi Sayat kənd qəbristanlığında torpağa tapşırılıb. Şəhidin cənazəsi bükülmüş Azərbaycan bayrağı mərhumun atasına təqdim olunub. Qeyd edək ki, Həsən İsmayılov 11 il idi ki, Azərbaycan ordusunda xidmət edirdi. O, həmçinin 44 günlük vətən müharibəsinin iştirakçısı olub. 19 yaşlı şəhid Səxavət Axundovun isə hərbi xidmətinin başa çatmasına 3 ay qalmışdı. Xatırladaq ki, yanvarın 4-ü Laçında çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsi qəzaya uğrayıb. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçuları Həsən İsmayılov və Səxavət Axundov həlak olublar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir qrup hərbi qulluqçu ehtiyata buraxılıb. Müdafiə Nazirliyindən verilən məlumata görə yola salma mərasimlərində müddətli həqiqi hərbi xidmət müddəti başa çatmış hərbi qulluqçuları hərbi xidmətlərini layiqincə başa vurduqlarına görə təbrik ediblər. Onları gələcək işlərində uğurlar arzulayıblar. Hərbi qulluqçular isə öz növbələrində Azərbaycan ordusu sıralarında xidmət etməkdən qürur duyduqlarını bildiriblər. Xidmət müddəti ərzində fərqlənən bir qrup hərbi qulluqçuya fəxri fərman və digər mükafatlar təqdim edilib. Dekabrda dövlət sərhəddini pozduqlarına görə 41 nəfər saxlanılıb. Onlardan 20-si Azərbaycan, 6-sı Pakistan, 7-si İran, 3-ü Hindistan, 2-si Əlcəzair, 1-i Tacikistan, 1-i Gürcüstan və 1-i Türkiyə vətəndaşı olub. Qanunsuz miqrasiya ilə mübarizə tədbirləri çərçivəsində isə 22 nəfər saxta tarixi möhürü, saxtalaşdırılmış pasport və başqasına məxsus sənədlə dövlət sərhədini keçməyə cəhd göstərərkən tutulublar. Sərhəd rejim qaydalarını pozduqlarına görə 834 nəfər saxlanılaraq barələrində müvafiq tədbirlər görülüb. Eyni zamanda cinayətkarlığa qarşı mübarizə tədbirləri nəticəsində Azərbaycan hüquq mühafizə orqanları tərəfindən axtarışda olan 404 nəfər saxlanılaraq aidiyyatı orqanlara təhvil verilib. Həmçinin narkotik vasitələrin qeyri-qanuni dövriyyəsinə qarşı mübarizə tədbirləri nəticəsində 155 kq, 280 qram narkotik vasitə və narkotik tərkibli güclü təsir edici vasitə hesab edilən 100 ədəd həb aşkarlanaraq dövriyyədən çıxarılıb. Ağdaş sakinindən külli miqdarda narkotik vasitə və Kalaşnikov avtomatı götürülüb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, onun üzərində daşıdığı çantaya baxış keçirilərkən 6 kg 315 gram marihuana, 200 grama yaxın heroin, Kalaşnikov markalı avtomat, həmin silaha məxsus sandıqça və 23 ədəd patron aşkar edilərək götürülüb. Məlum olub ki, həmin şəxs narkotik vasitə və silah sursatı paytaxtı ona deyilən əraziyə çatdırmaq üçün sosial şəbəkədə tanış olduğu İran vətəndaşı ilə 2000 manat müqabilində razılıq əldə edib. Aparılan digər əməliyyat axtarış tədbiri nəticəsində uğurluqda şübhəli bilinən şəxs də saxlanılıb. Onun rayonun Qaradeyin kəndində
bir neçə kəndin sakininə məxsus dövlədən xırdaboynuzlu heyvanları uğurlayaraq satdığı məlum olub. Faktlarla bağlı cinayət işi başlanılıb. Xaçmazda yol nəqliyyat hadisəsi səbəbindən elektrik enerjisinin verilişində yaranan məhdudiyyət aradan qaldırılıb. Ağır yol qəzası Hacı Zeynalabdin Tağıyev küçəsində qeydə alınıb. Ford markalı yük avtomobili Şıxfordu idarəetməni itirərək kommunikasiya direklərinə çırpılıb. Nəticədə xəsarət alan olmasa da şəhərin böyük hissəsi işıqsız və internetsiz qalıb. Müvafiq dövlət qurumlarının nümayəndələri əraziyə cəlb olunub və qəzanın nəticələri aradan qaldırılıb. Elektrik enerjisi və internetin verilişi bərpa olunub, faktla bağlı araşdırma aparılır. Paytaxtda oteldə yanğın olub. Yanğın Nəsimi rayonunun Mərdanov qardaşları küçəsində yerləşən 3 mərtəbəli otelin 1-ci mərtəbəsində qeydə alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunublar. Məlumata əsasən yanğın otelin 1-ci mərtəbəsində yerləşən restoranın tüstü bacasından başlayıb. Tüstü bacasında yağ qalıqları yanıb. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində tüstü bacasında baş vermiş yanğın genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb, obyekt yanğından mühafizə olunub. Davam edirik. Türkiyədə mərkəzi İstanbul olmaqla 7 vilayətdə keçirilən Kafes 29 əməliyyatı nəticəsində 61 nəfər saxlanılıb. Bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya məlumat verib. Məlumata görə mütəşəkkil cinayətkar qruplaşmalara qarşı təşkil olunan əməliyyat nəticəsində Volkan Reçber və Əmrah Sever adlı şəxslər tərəfindən idarə olunan iki regional cinayətkar qruplaşma məhv edilib. İstanbulda keçirilən əməliyyatlar zamanı sözügedən qruplaşmaların törətdiyi cinayətlərlə bağlı müxtəlif təfərrüatlar üzə çıxıb. Belə ki, iki cinayətkar qruplaşma arasında silahlı qarşıdurmalar, qətillər, təhdidlər və hücumların ictimai əsayiş və sülh üçün təhlükə törətdiyi müəyyən edilib. Bundan başqa qruplaşmaların narkotik vasitələrin ticarəti, qanunsuz silah gəzdirmə, hədə qorxu ilə pul tələb etmə, iş və yaşayış yerlərinə hücum etmə kimi bir sıra cinayətlər törətdiyi məlum olub. İran prezidenti İbrahim Reisi ölkəsinin terror aktları törədilən Kirman şəhərinə səfər edib. O şəhərin təhlükəsizlik orqanlarının rəhbərləri ilə görüşüb. Qeyd edək ki, yanvarın 3-də Kirman şəhərində 2 partlayış törədilib. Nəticədə 103 nəfər ölüb, 211 nəfər yaralanıb. İndiyədək ölənlərdən yalnız 84 nəfərin şəxsiyyəti müəyyənləşdirilib. İrandakı partlayışa görə məsuliyyəti IŞİD öz üzərinə götürüb. İTV Xəbər efirdədə Azərbaycana idxal edilən inəklər, toyuqlar, toyuq əti və kərə yağı daha 2 il gömrük rüsumundan azad edilib. Bu barədə Nazirlər Kabinetinin qərarında bildirilib. Bu, həmçinin rekombinə edilmiş yağlara, zərdab yağlarına və südlü pastalara da aiddir. İqtisadçılar hesab edirlər ki, gömrük rüsumundan azad olma bu məhsulların bahalaşmasının qarşısını almağa yönəlib. Hökumət bu məhsullar üzrə rüsum toplamır, gömrük rüsumlarından daha 2 il müddətinə imtina edir və səbəb də əhalinin, xüsusən də sosial cəhətdən zəif təbəqənin istehlak xərclərinin daha da artmamasına, formalaşmış qiymət səviyyəsinin qorunmasına nail olmaqdır. 2023-cü il gömrük orqanlarının fəaliyyətində kifayət qədər uğurlu nəticələr olub. Bu fikirləri TV Xəbər eksklüziv müsahibəsində Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov deyib. Komitə sədri gömrük sahəsində ötən il əldə edilən nəticələri konkret faktlarla qeyd edib. Birinci növbədə əlbəttə ki, dövlət büdcəsinin gəlirlər hissəsində biz gömrük ödənişlərinin ödənilməsinin təmin edilməsi üçün 5 milyard 718 milyon məbləğində 11 ay ərzində bu vəsaiti toplayaraq dövlət büdcəsinə köçürmüşük. Bu, ümumiyyətlə, dövlət gəlirlərində 19% təşkil edir. Bununla yanaşı bizim hüquq mühafizə sahəsində fəaliyyətimiz kifayət qədər optimal olubdur. Bir sıra, deməli, gömrük qaydalarının pozulması və yaxud cinayət xarakterli faktları biz aşkar edərək onların qanunun tətbiqini həyata keçirmişik. Və əsas göstəricilərimizdən biri 2023-cü ildə və növbəti ildə tətbiq olunacaq avtomatlaşmış risk idarə etmə sistemidir. Bu sistem süni intellekt vasitəsilə həyata keçiriləcəkdir.
tam əminik ki, ümumiyyətlə iqtisadiyyata və ticaret dövriyyəsində, ümumiyyətlə malların ölkə arasından keçirilməsi üçün, sərhədlərdən keçirilməsi üçün önəmli xarakter daşıyacaqdır və risk idarə etmə sistemi vasitəsilə biz ticaretə daha çox dəstək verəcəyik. Deməli, hər hansı bir qanuna uyğun olmayan halları aşkarlayaraq qanunlara riayət edən subyektlərə daha yaxşı, daha optimal imkanları yaradacaq. Əslində qalsa, bu hər hansı bir insan faktorundan bağlı olmayacaq. Qeyd etdiyimiz kimi sistem gömür orqanlarına tətbiq olmasına baxmayaraq, öz-özlüyündə süni intellekt vasitəsilə bu təmin olunacaq. Burada da ki, əlbəttə ki, faktiki olaraq insanın ora müdaxiləsi kifayət qədər azalacaqdır. Bununla yanaşı bizim bir sıra digər alətlərimiz var. Salat iqtisadi operatorunun tətbiqi məsələsi bizim demək məsələlərimizdən biridir. Orta dəhliz boyu tranzit portalının tətbiqidir ki, biraz sonra bu haqda da biz fikrimizi daha dəqiq bildirəcəyik. Bununla yanaşı vətəndaşlar üçün də bizim sosial layihəli, belə deyək ki, onların deməli rahatlığı üçün və məmuniyyəti üçün yaranan bir alətlərimiz var. Bu mobil tətbiqlərdir ki, Smartport tətbiq olunacaq növbəti ilin əvvəlindən və vətəndaşlar xarici ölkələrdən ekspres poçt vasitəsilə əşyaları almamışdan əvvəl onun Azərbaycana gətirilməsi üçün hansı məbləğdə rüsumların ödənilməsi haqqında məlumat alacaqlar və hansı mallara görə dövlət orqanları tərəfindən icazənin tələb olunması, olub-olmaması məsələsində həmin Smartport vasitəsindən öyrənəcəklər ki, faktiki həmin əşyaların ölkə arasında gəldikdə və gömrük orqanları tərəfindən bu və digər tələblərə görə riayət olması tələb olunduqda artıq insanlar əvvəlcədən məlumatlı olaraq bu öz belə büdcələri əsasında həmin əşyaların alması imkanlarında rahatlıq yaradacaq. Bizim sizə verdiyimiz müsahibələrin birində gömrük dəyərinin metodikasının hazırlanması üzrə işlərimizin aparılması haqqında danışmışdıq. Hal-hazırda artıq tam əminliklə bildirmək istəyirik ki, gömrük dəyərinin müəyyən edilməsi müvafiq metodika əsasən təyin olunur. Bu da beynəlxalq alətlərdən, Ümumdünya Ticarət Təşkilatının normalarından da təsbit olunmuş qaydalara uyğun olaraq həyata keçirilir. Burada vətəndaşların, ümumiyyətlə sahibkarların gətirdikləri əşyaların düzgün qiymətləndirilməsinə və hər hansı bir narazılığın yaranmaması üçün əsasdır. Beləliklə, bir sıra digər bizim göstəricilərimiz var. Rəqəmsallaşmağa biz istiqamətlənmişik. Bizim gömrük prosedurlarının ümumiyyətlə rəqəmsal mühit əsasında, rəqəmsal belə ki, həllər vasitəsindən təmin olunacaqdır. Burada kifayət qədər biz irəli gedirik. Addım-addım biz bu rəqəmsal mühitin gömrük sferasında, gömrük sahəsində yaranması üçün planlarımızı tətbiq edirik, yerinə yetiririk. Biz anlamalıyıq ki, köhnəlmiş təhsildən gələcəyi hazırlamaq mümkün deyil. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev İctimai Televiziya ilin yekunları barədə ekskluziv müsahibəsində bildirib. Texnologiyanın tədrisi inteqrasiyasının önəmindən danışan nazir vurğulayıb ki, rəqəmsal bacarıqlar layihəsinin ilk məzunları 2024-cü ildə olacaq. Yəni, biz elə uşaqları cəmək bazarında görmürük. Amma növbəti 10 ildə, 15 ildən sonra mütləq ki, görəcəyik. Və bir ölkənin 410 min uşağı əgər proqramlaşdırma ilə məşğul olursa, inanıram ki, bunun müsbət təsirləri olacaq. Yəni, indikindən daha yaxşı bir əmək bazarına sahib olacaq. Biz texnologiyanın nə qədər həyatımızı dəyişdiyini də anlamalıyıq. Ona görə də sistem təhsili bizim məktəblərdə, o cümlədən rəqəmsal bacarıqlar layihələri hələ ki layihə formasında tətbiq olunur. Birində biz 410 min uşağı rəqəmsal bacarıqlarda 410 min şagirdi, digərində isə sistem layihəsində isə 100 mindən biraz artıq şagirdi bugün əhatə edirik. 400-ə qədər məktəbdə, o cümlədən bölgələrimizdəki yaradılmış çox hörmətli birinci vitse-prezident Mehriban xanımın dəstəyi ilə sistem, yəni təşəbbüsü Azərbaycanda icra olunur və rayonlarda yaradılan regional mərkəzlər vasitəsilə bunu edirik və hər il, ümid edirəm bu ildə sizin də televiziya şahidi olduğu STEM festivalda minə yaxın Azərbaycanlı şagird, uşaq Azərbaycan dünyaları hər bir yerindən gəlib öz layihələrini göstərdi. Bu, müasir təhsildir. Təbii ki, həmin uşaqların olması bizim gələcəyimiz üçün olduqca vacib bir ümid yaradır. Amma bizim vacib istiqamətimiz bu sayları artırmaq və 2025-ci ildə dövlət standartları qəbul, növbəti dövlət standartlarında həm rəqəmsal bacarıqları, həm sistem layihəsinin müəyyən elementlərini bizim milli kurikuluma, yəni milli məzmuna salmaq kimi bir planlarımız da var. Kürdəmir rayonunda 52 yaşında tələbə olan Simuzər xanımla tanış edəcəyik sizi.
Əməkdaşlarımız onunla görüşəndə məlum olub ki, Simuzər xanım şəhid anasıdır. Tələb adını qazanmaq isə oğlunun anası ilə bağlı arzularından biri olub. Universitetin, inanın, qapıda dayanan qapıçısından rektoruna qədər, prorektoruna qədər hamı məni çox hörmətlə qarşıladı. Çox belə, bəlkə də ömrümdə görmədiyim bir hörməti gördüm onlardan. Uşaqlar həmçinin, düzdür, auditoriya girəndə biraz belə qəribə oldum. Çünki uşaqlar da hamısı, ən elə yaşlısı mənəm, təbii ki, onlar mənim bəlkə balaca oğlumdan da balaca uşaqlardı, 18-19 yaşında uşaqlardı. 52 yaşlı Simuzər Bağıyeva Lənkəran Dövlət Universitetinin birinci kurs tələbəsidir. Hazırda Sosial İş Fakültəsində təhsil alır. Deyir, illərdir arzusu olsa da, yalnız orta məktəbi bitirdikdən 35 il sonra tələbə adını qazana bilib. Düzdür, qiyabidə bəzən elə olur ki, yaşlılar da gəlirlər. Amma bizim qrupda yox idi. Haradasa ən yaşlımız 25-26 yaşında bir gəlin idi. Yəni, çox gözəl bir hissdir əslində, çox gözəl bir hissdir. Günün bir neçə saatini dərslərinə ayıran Simuzər xanımın əsas məqsəd və hədəfləri bununla da bitmir. Bundan sonra arzum var ki, Allahın köməkliyi ilə Qarabağ Universitetində magistraturada oxuyum, Allah ömür versin. Yəni, Allahdan mən ömür istəmirəm, möhlət istəyirəm də sadəcə, çünki bu mənim arzumdur. Və çox istəyirəm ki, Qarabağ Universitetində, bilmirəm, bəlkə ixtisasımı davam elətdirəyim, bəlkə magistraturaya gedim, orada oxuyum. Müsahibimin Qarabağla bağlı arzusu da əbəs deyil. Simuzər ananın 3 oğlu vətən müharibəsi iştirakçısı olub. Böyük və kiçik övladları müharibədən sağ-salamat qayıtsalar da, ortancıl oğlu Gizir Cəmil Həşimli şəhidlik zirvəsinə ucalıb. Qəhrəmanım deyir ki, ali təhsil almaq qərarını da elə oğlunun vəfatından sonra verib. Çünki anasının təhsil almasını hamıdan çox Cəmil istəyirmiş. Cəmil həmişə istəyirdi ki, mən ali məktəbi qəbul olum, ali təhsil alım. Həm bütün analara da deyirəm, deyirəm ki, artıq bizim bu hadisələr başımıza gəlib, bizim balalarımız şəhid olub, ona köklənib biz həyatımızı məhv eləməməliyik. Biz elə yaşamalıyıq ki, onları da yaşadıq. Çünki ağlamaqla, məsələn, sızlamaqla bu şəhidlərin yerini narahat eləyirik, bu öz yerində. Ömrümüz, günümüz gedir, gözümüz, əzalarımız gedir. Ona görə də bir şeylə məşğul olmaq lazımdır. Ona görə də mən elə bu yolu seçdim, dedim ki, təhsil alım. İnanırıq ki, oğlunun arzusunu yerinə yetirdiyi kimi, öz arzusu da yerinə yetər Simuzər xanımın. Bakalavr pilləsini başa vuran müsahibim, magistr pilləsini Qarabağ Universitetində davam etdirər. İTV xəbərə baxırsınız. Əşyalar və uzun illər sonra onlara verilən yüksək dəyər. Zinət əşyaları, rəsm əsərləri, məşhurların təsəvvürə gəlməyəcək əşyaları hərraclarda milyonlarla ölçülür. 2023-cü ilin ən bahalı hərracları barədə danışacaq. Zərif zinət əşyaları, qiymətli daşlar, sənət əsərləri, məşhurların şəxsi əşyaları. 2023-cü ildə dünyanın müxtəlif hərraclarında daha nələr satışa çıxarılıb? Blue Royal, yəni Kral Mavisi. Çəkisi təxminən 18 karat təşkil edən almaz, Christie's Hərrac evinin təşkil etdiyi auksiyonda 44 milyon dollara satılıb. Bu almazı nadir edən xüsusiyyəti ölçüsüdür. Çəkisi təxminən 18 karat olan zinət əşyası növünün ən böyük nümunəsi hesab olunur. Almaz klasik, yəni armud formasında kəsilir. Qiymətli daşa rənginin yaxşılaşdırılması üçün əlavə müdaxilə edilməyib. Bunun sayəsində almazın rənginin təbii çalarları çox zəngin və demək olar ki, qüsursuzdur. Hərracda yüksək qiymətə satılan digər lot isə 11 karatdan bir qədər ağır olan parlaq mavi almazlı üzüyü olub. Cenevrədə keçirilən hərracda zinət əşyası təxminən 22 milyon dollara satılıb. İl ərzində bir neçə incəsənət nümunəsi də hərraca çıxarılıb. Flamant rəssamı kiçik Peter Bruegelə aid olan Kəndlilərin Vəkili adlı sənət əsəri hərracda 845 min dollara satılıb. Tablo təsadüfən aşkar edilib. Sənət əsəri 1900-cü ildən adlarının açıqlanmasını istəməyən fransız ailəyə məxsusdur. Uzun illər ailə sənət əsərinin orijinal olduğundan xəbərsiz olub. Avstriyalı rəssam Gustav Klimtin ölümündən əvvəl çəkdiyi yelpikli qadının portreti hərracda təxminən 108 milyon dollara satılıb. Beləliklə də tablo Avropada indiyə qədər satılan ən bahalı rəsm əsəri olub.
Bu il hərraca çıxarılanlar sırasında məşhur simalara məxsus əşyalar da olub. İsviçrədə Oscar mükafatlı Hollywood ulduzu Marlon Brando'nun 1979-cu ildə Apokalipsis indi filmində taxdığı qol saatı təxminən 5 milyon dollara satılıb. Birləşmiş Krallıqda məşhur Queen rock qrupunun solisti Freddie Mercury'yə məxsus kiçik royal təxminən 2 milyon dollara qiymətləndirilib. Rock pərəstişkarlarının sevdiyi mahnılardan olan Bohemian Rhapsody'nin sözlərinin imzalı qaralama vərəqi təxminən 2 milyon dollara satılıb. 1986-cı ildə Mercury'nin tur çərçivəsində taxdığı taç və papaq da hərracda ən yüksək qiymətə, təqribən 795 min dollara satılıb. Şahzadə Diana'nın məşhur sviteri isə hərracda 1 milyon dollardan bir qədər baha qiymətə satılıb. Ağ qoyunlar arasında tək qara qoyun naxışlı geyim avqustun 31-də hərraca çıxarılıb. Onu alan şəxsin kimliyi açıqlanmayıb. Şahzadə Diana'nın hərraca çıxarılan şəxsi əşyaları arasında ən yüksək qiymətə satılanı da məhz bu sviter olub. Çinin Shandong əyalətində Sarı çayın mənbəyində çox gözəl təbiət mənzərəsi yaranıb. Görüntüləri sizə şərhsiz təqdim edirik. Çatdıracaqlarımız bu qədər. Diqqətinizə görə təşəkkür edirik. Salamat qalın.